Salam, hər vaxtınız xeyir. Bəli, biz hal-hazırda Türkiyənin Azərbaycandakı səfirliyinin önündəyik. Saatlar keçməsinə baxmayaraq hələ də insanlar bura gəlirlər. Dünən Türkiyədə baş verən zəlzələ nəticəsində həyatını itirən insanların xatirəsi anılır. Elə QHT nümayəndələri də buradadılar. İstəyirəm onların da hisslərini alım. Salam, zəhmət olmasa özünüzü təqdim edin. Toğrul, Allah verdili. Gənclərin təşəbbüsü və inkişafına dəstək İctimai Birliyinin sədri. Hisslərimiz çox bərbad, çox pis. Çünki qardaşlarımız faciə şəkildə həlak olublar, yaralanıblar. Qardaş Türkiyə çox bir mağrur durumdadır. Hiss odur ki, ürəyimiz qan ağlayır Türkiyə ilə. Bugün biz Bakıda ola bilərik. Biz Türkiyədən bugün bizi yollar ayıra bilər, saatlar ayıra bilər. Amma qəlbimiz bizim Türkiyədə döyülür. Qəlbimiz Türk xalqı ilə bir döyülür. Sizin vasitənizlə də qardaşlarımıza, ölən qardaşlarımıza Allahdan rəhmət, yaralılara şəfa diləyirik. Türk xalqı bilsin ki, onlar yalnız deyirlər. Türk dünyası bugün Türkiyə ilə qan ağlayır. Bugün Azərbaycanın A'dan Z'yə, balacasından tutmuş böyüsünə qədər hər kəs tutduğu statusdan asılı olmayaraq, məmurundan tutmuş sadə vətəndaşına qədər hər kəs qəlbi Türkiyə ilə atır. Hisslərimiz ağırdır, fikirlərimizi izah eləməkdə çətinlik çəkirik. Qardaşlarımızın başı sağ olsun, millətimizin başı sağ olsun. Bu kədər tək Türkiyənin kədəri deyil, bu kədər bizim kədərimizdir, bu kədər Azərbaycanın kədərdir. Necə ki, Ulu Öndər Mustafa Kemal Atatürk söylədiyi kimi, Azərbaycanın sevinci, sevincimiz kədəri, kədərimizdir sevmək. Bugün bəli, sevincimizdə də biriydik, bugün kədərimiz Azərbaycanın kədəridir. Bir daha qardaşlarımıza, ölən qardaşımıza Allah rəhmət, yaralılara şəfa diləyirik. Millətimizin başı sağ olsun. Təşəkkür edirik. Sizin də fikirlərinizi öyrənək. Özünüzü təqdim edin. Vəliyeva Xatirə, Xankəndi Məcburi Köçkünlərə Dəstək İctimai Birliyinin sədri. Dünəndən biz bu xəbərləri eşitdikcə, sosial şəbəkələrdən izlədikcə özümüzə gələ bilmirik. Həqiqətən kədəri kədərimiz, sevinci sevincimizdir. Mən bir müraciət eləmək istəyərdim. Evimiz onlara açıqdır, qapımız açıqdır. Şəxsən mən beləcə də QHT sədrləri, yəni biz olaraq bir cəmiyyət üzvü olaraq biz onları evimizdə, ailəmizdə qəbul eləməyə hazırıq. Hər zaman yanlarındayıq və əlbəttə ki, yaralılar da var orada. Əgər bura gətirmək mümkündürsə və eləcə də evsiz işsiz qalanları ailəmizə qəbul eləməyə hazırıq. Şəxsən mən bir iki ailə götürərdim. Təşəkkür edirik. Bəli, gördüyünüz kimi hər kəs buradadır və öz dəstəklərini nümayiş etdirirlər.